Deməli, əziz dostlar, mənzil tam hazırdır və bugün sizə qısa bir informasiya verəcəm. Həm elektrik sistemi haqqında, həm santexnik sistemi haqqında. Çünki hər iki işi mən sıfırdan buradan düz axıra qədər görmüşəm. Düz ustanovkaya qədər. Deməli, mənzilin girişində выключателlər və bir dənə Vavian. Vavian kartinaların üstündə işıqları olacaq, ancaq o işıqları yandıracaq. Və bir dənəsi isə o başdadır, keçiddə. Ondan sonra burada termostat görə bilərsiniz. Termostat hər bir otaqda, bütün otaqlarda, kuxnyada, koridorda və hamamda var. Yəni, hər bir yerdə individual temperatur qoya bilərsiniz. İstədiyinizi kimsə spalniyada məsələn 20 xoşlayır, kimsə daha da isti xoşlayır, 25 xoşlayır. Yəni, kombidə 1 dərəcə qoyulur, eyni dərəcə ilə, amma ayrı-ayrı otaqlarda dərəcə ala bilərsiniz. Termostat qaz firmasınındır. Açığı deyim, mən həmişə Danfoss qoşurdum. Bu dəfə kasa üstünlüğü verdi. Çünki Danfoss'dan xeyli ucuzdur da bunlar. Amma heç bir deyim sizə ki, yəni pis tərəfə, yəni heç bir fərqi yoxdur. Çox gözəl termostatdır. Hələ ki, yəni işləyir, düzgün bu dərəcəni çoxaldıb azaltmaqdır. Məsələn, bu dəqiqə 21-ə qoyulub. İstəsək, Teplopol işləyir. Əgər azaltsaq, məsələn, Teplopol şəkili itir. Çünki hal-hazırda koridorda 20 dərəcə istiliyi var. Təzədən 21-ə qoyaq və gördünüz, sırası qoşuldu. İndi hələ kollektor sistemini də göstərəcəm sizə. Gedək ora çıxaq. Deməli, bu termostatdır. Bu isə sadə выключатель deyil. Bu master выключател'dir. Bu master выключатель evin bütün rozetkalarını, kondisionerini, işıqlarını, hər şeyini söndürür. Bircə bir neçə cihazdan başqa bir kombi sönmür, bir xaladilnik, soyuducu sönmür və internet, domofon, belə şeylər. Qalan evin içində nə varsa, siz evin içində, yəni çıxarkən evin içindən heç nə fikirləşmək lazım deyil. Haranı söndürdüyü, harada məsələn ütü qaldı qoşulu, ya qalmadı qoşulu, məsələn hansısa otağın işığını söndürdüyü, ya söndürmədiyi, onların heç birini, yəni elə şeyi fikirləşməyə dəyməz. Bir dənə bax bu выключател'inə fikir verin. Söndürməklə hamısı sönür, amma görə bilərsiniz ki, yəni kombi və termostatlar işləyir. Evin içində də daxil olarkən bir dənə bu выключател'i vurmaqla təzədən bütün evin sistemini qoşulu eləyirsiniz. Amma bir söz deyim sizə ki, yəni bu sadə, yəni bütün evin toku, gücü buradan keçmir. Bu ancaq upravляющий, yəni idarə etmə выключател'dir, yəni əsas onun hissəsi, bax bu cürə kontaktordur, səssiz kontaktordur Schneider'ın 40 amperli 220 voltni işləyən əsas odur. Yəni onu söndürəndə ondan səs çıxar. Bax budur. Bütün evin işığı, yəni o sistemini qoşub söndürən əslində budur. Bu isə bununla biz ancaq buna bir dənə siqnal veririk və orada relé var. O yandırır, ya qoşulur, ya qoşulmur. Sonra şit haqqında çox qısa bir informasiya verim. Общий avtomatdır, kontaktordur, sönməyən zonalardır. Yəni kombi, xaladilnik, domofon, Wi-Fi. Ondan sonra sönən, bütün qalan sönən zonalardır. Yəni kondisionerlərdir. Ondan sonra hər bir otağın, hamamın, hər şeyin, kuxnanın ayrı-ayrı rozetkaların avtomatlarıdır. Bu da həmən paralel olaraq onun işıq sistemidir. Getdik dəlişə.
Bu şkafın içində yəni Wi-Fi sistemi yığılacaq. Yəni bütün hər toçkanın, yəni internet xəttləri, anten xəttləri, televizorun arxasında həm internet var, həm anten var. Hər birisi atделно ayrıcana bax bura gəlib. Burada 220 də var və bu damafon bir dənə də buradan gedir. Orada patologda bir dənə kabel yeri var. Əgər ev yiyəsi istəsə, yəni burada Wi-Fi çatdırmasa, otaqlar, o biri otaqlar uzun, biraz uzaqda olan otaqlara, onda həmən yerdə əlavə bir dənə Wi-Fi router da qoya bilər. Bütün kabellər hamısı ayrı-ayrı gəlir. Bir dənə buradan paylaşma, yəni calaq yoxdur mənzildə. Nə internet, nə antenda, nə də işıq kabellərində. Burada bizdə damafon olacaq. Yəni hər bir otaqdan çıxarkən koridorda bu ekran görsənir. Ondan sonra görə bilərsiniz ki, bax bu məsələn bir otağa giririk, uje burada qapı olacaq. Yenə görə bilərsiniz ki, bax termostat. Həmən hər otağın termostatı. Bu spalnanın termostatı. Ondan sonra bizdə burada iki hamam var. Hamamın birinə qoymuşam termostat. Çünki burada dərəcə yığandan sonra, yəni həmən dərəcədə şeydə olacaq. Çünki hamamlar eyni qaydada yığılıb, yəni eyni boydadır deyənə buradakı temperatur olan orada da olur. Ona görə də birində hamamların birində qoyulub termostat. Qrox, baçok, instalyasiya əlbəttə ki, burada unitazdır, gigiyenik duşdur. Burada moyka olacaq. Moykanın böyründə mütləq, moydadırın böyründə rozetka olmalıdır. Rozetka, bir də выключатель. Bu выключатель burada bura olacaq və burada güzgün işığı da olacaq hələ. Rozetkanı da məsləhət görürəm. Naziklərdən qoymayın, düzlərdən qoymayın, dərin rozetkadan qoyun həmişə. Ondan sonra duşdur. Ecam duşu. Getdik dəlş. Sonra burada bir dənə VPN var. Otağın girişində biz gizli işığı yandıra bilirik. Getdik dəlşi. Burada taxt olacaq. Taxtın böyründə eyni qaydada 4 dənəli burada, 4 dənəli burada krışka, yəni rozetka 2 dənə выключатель, rozetka 2 dənə. 2 dənə выключатель deyil o əslində. Bir выключатель buranındır. Yandırdıq. Yəni hər adam öz buranını yandırıb söndürə bilər. Və bir dənəsi isə proxodnoy VPN-dir. O həm burada var, həm də burada da var. Yəni bu gizli işığı burada 3 yerdən, buradan və girişdən yandırıb söndürmək olur. Çox rahat bir funksiyadır. Məsələn, kimsə yatanda bir tərəfli qoyulanda, məsələn, bir nəfər yenə də söndürməyə bilir də, amma söndürə bilmir də o işığı. Amma hər iki tərəfli olanda və girişdə olanda adam lüboy bir halda yandıra da bilir, söndürə də bilir onu. Getdik dərş. Televizor, bir dənə rozetka, bu standart olan bir şeydir. Yenə də otaq. Yenə də özü üçün termostat var. Yəni hər otağın termostatı burada 20 dərəcədir. Hamam. Eyni qaydada qrox, instalyasiya, ecanın unitazı, smesitilləri hamısı ecadır. Arkolar ecadır. Eyni qaydada rozetka, выключатель. Burada bura və gizli işıq güzgün dalında. Bu da ecanın duşu. Yenə də başqa bir otaq. Fikir verin, orada 20 dərəcə idi o bir otaqlarda. Çünki ora gün düşmür. Amma bax burada bu iki otaq var. Burada postoyanlı gün düşür bura və isti otaqlarda da. Və burada 21 yarım var. Çatıb və
termostat çöpü polu söndürüb. Yəni temperatur siz istədiyiniz temperatura çatıbsa, ehtiyac yoxdur çöpü polu yenə də işlətmək. Çünki artıqlaması ilə isti olacaq və ona görə də termostat çöpü polu söndürür. Yenə də bir otaq, başqa bir otaq. Burada da gün düşür və görə bilərsiniz ki 21,3 dərəcə isti var və burada da termostat çöpü polu söndürüb. Getdik dayışı. Mətbəxdə bax 20,2 amma qoyulub 21 dərəcəyə və hələ çatmayıb dərəcə, ona görə də işləyir. Bu işarə o deməkdir ki, çöpü pol qoşuludur. Demək, mətbəxdə stoleshniçanın üstündə rozetkalar mütləq 2-2, двойной, 2 dənə двойной qoyulub. Altda da əlbəttə ki, özü üçün, yəni o priborlar üçün, cihazlar üçün rozetkalar, hecanın arkaları. Bu soyuducunun rozetkasıdır. Ondan sonra keçirik əsas bir yerə, balkona. Balkonda bizdə girişdə выключатель rozetka mütləq. Orada paltar yuyanın rozetkası və arkasıdır. Və əsas bizim, yəni mən yığdığım sistem kombi, Baxi Lunatri 28'di. Ondan sonra deməli qoyulub dərəcə 33 dərəcəyə qoyulub. Ondan sonra gəlin sıfırdan başlayaq. Mənzilin girişindən, düz girişindən, qapının ağzından düz bura qədər metaloplasına bir dənə boru ilə çəkilib. Mənzildə bir dənə calaq yoxdur. Bütün borular hamısı buradan başlayaraq düz mesicilin ağzına qədər bütöv şəkildə gedir. Giriş, suyun girişi, kran, kasoy filtr, reduktor davlения, ondan sonra atlas filtri, bypass, ondan sonra getdi biri kombiyə, biri isə düşdü bizdə kollektora. Riffing kollektoru çox super kollektordur, yəni tərifləyə bilərəm çox rahatlığına, çünki baxmayaraq ki 2 aydır Çinindir, amma Nержавейkadır bir dəfədə, yəni buraxılışı da çoxdur, yəni suyun buraxmaq qaydası çoxdur, qabiliyyəti çoxdur. Həm də bir dənə nöqsən tapmaq olmur bu kollektorlara. Həm soyuq suya, həm isti suya eyni kollektordan qoyulub. Bunlar hamısı soyuq sudur mənzilin, hamısı acenli, bir dənə calaqsızdır. Bu da isti sudur. Yenə də bütün toşkaları acenli gedir. Bu isə bizim əsas otopelçinin, yəni bütün çöpü polun sistemidir. Mənzil bütövdə otaq, koridor, kuxna, hamam, balkon hamısı çöpü poldur. Və kollektorumuz İvardır, İtaliya istehsalı. Mən həmişə bu kollektordan istifadə edirəm. Bu bizim padaşamızdır, bu qayıdışdır. Bu padaçadır, bu qayıdışdır. 16 kontur qoyulub bu mənzilə. 150 kvadratlıq mənzildir, 16 kontur çöpü pol qoyulub. Və bir şey deyim sizə ki, bəzi ustalar deyir ki, 50 metrədən artıq qoymaq olmaz çöpü polun konturu, uzunluğu 50 metrdən uzun olmamalıdır. Burada, bu mənzildə 2 dənə otaq var ki, o zal, hansı ki çox işıq düşür. Həmən mənzildə onlar biraz uzaqda, həm də böyüdülər də. O otağı 3 yerə bölmədim, 2 yerə böldüm, 2 kontur var. Və hərəsində 108-105 metr alındı da, uzunluq alındı. Yəni 4 dənə kontur var burada. 100 metrədən çoxdur. Və çox rahat şəkildə o konturlar işləyir. Yəni o düz söz deyil ki, 50 metrədən uzun olan kontur işləməyəcək. O düz söz deyil. Deməli,
Bunlar padaçadılar. Baxın, görə bilərsiniz, bu servo privatlar hamısı qoşulub. Ona görə də bu işin axırında bunu əslində gərək çəkmək lazımdır ki, paylaşmaq lazımdır ki, sistem уже hazır şəkildə necə işləyir. Və görə bilərsiniz ki, həmən o işıqlı otaqlarda zal və qonaq otağı 4 dənə konturdur. Dediyim kimi, уже başlıqlar bağlıdır. Çünki havanın temperaturu orada artıq yığılıb. Qalanlar isə hamısı açıqdır. Başlıqlar, onu çöpü pollar hamısı işləyir. Hamısında hava klapanı, əlavə şeyi də qoymuşam, manometr də qoymuşam. Burada qoymuşam, burada qoymuşam. Çünki hər halda da bir dənəsi stroydan çıxa bilər, xarab ola bilər. Yəni bir dənəsi ilə işləməmək üçün, bir neçə dənə qoyursan ki, biri xarab olsa, o birisi ilə baxmaq olur da davleniya, sistemdə olan davleniyanın. Evet. Ondan sonra burada termometr də var. Yəni padaçadır, qayıdışdır, padaçadır və qayıdışdır. Bilən adamlar fikir verə bilər ki, çox az bir, vəbşə çox az bir fərq var dərəcədə. Demək olar ki, eyni dərəcədə işləyir də, yəni padaça ilə avratka. Bu çox gözəl bir faktordur, nəticədir. Çünki düzgün çəkilməyən sistemlərdə, padaçada bir də görsən, məsələn, 45-50 qoyursansa, avratkada 30 dərəcədir, nə qədərdir. Onda kaçol kombi çox işləyir, yığa bilmir dərəcəni. Burada elə deyil. Burada çoxlu pol da elə düppədüz yığılıb ki, elə standartla yığılıb ki, yəni öz görə bilərsiniz ki, biri var söz nə deyim, biri də var ki, termometrlər, yəni priborlar göstərir dərəcəni. Yəni eyni dərəcədədirlər. Və başqa nə deyim? Deməli, bəli, bunu yəni iki yerə böldüm sistemləri. Buradan giriş, məsələn, padaça biri bu kollektora girir, paralelini düşür, ondan sonra o biri kollektora. Həmən kimi də, həmən şeylə də abratka yığılıb. Buradan belə, buradan tranikli bu. Hər şey çox gözəl işləyir. Yəni sistemdə bir dənə problem yoxdur. Yəni gördüyünüz kimi də bayaqları 33 dərəcəyə qoyulub, amma mənzildə normal hava var. Bəzi adamlar deyirdi ki, mənə mən 35'e qoyanda da, çoxlu polu 35'i məndə video var kanalda, 35'e qoymuşdum. Deyirdilər ki, qar yağanda məcbur olub 45'e qaldıracaqsan. Bu yaxınlarda ən soyuq havalar olanda, bu yanvarda da belə deyək, 2025 yanvar ayından söhbət gedir. Çox soyuq havalar var idi. Mən gəlmişdim bu mənzilə. Eyni şey, yəni 1 dərəcə orada fərq var idi. Məsələn, şeydə də, havada, məsələn, tutaq ki, 23 dərəcə zat belə də. Yəni 25'e qoymuşdum termostatda, amma 23'də idi də. Yəni mənzil əyala qızır, elə 35 dərəcə ilə əyala qızır. Ondan sonra bir şey nə deyim? Bax, bir dənə də şey deyim ki, onu 100% eləmək lazımdır çoxlu pol bu sistemlə çəkiləndə. Burada bir dənə belə bir başlıq görə bilərsiniz. Bəzi kimsə soruşa bilər ki, hər yerdə servo privat var, burada niyə yoxdur? Çünki bu kontur balkonun konturudur. De baxın, balkon. O bypass kimi qoyulub. Tutaq ki, nə üçün qoyulub o elə? Tutaq ki, məsələn, elə ola bilər ki, çox redki bir haldır, amma ola bilər ki, bütün başlıqlar, yəni hər bir yerdə dərəcə artıqlaması ilə yığa bilər sistemdə, yəni və bütün başlıqlar bağlana bilər.
termostatlar onları bağlaya bilər. Çox redki bir haldır, amma ola bilər. Əgər elə hal baş verərsə, bu olmasa, onda nasosa güc düşəcək, çünki sistem bağlı olacaq, dövrü olmayacaq, amma kombinin nasosu işləyəcək. Düzdür, kombinin özündə də bu kombilərdə şey var, nədir onun adı, bypass da var baksilərdə. Amma hər halda o yəni problem olmasın deyənə balkonun konturu həmişə işləyir. Yəni burada termostat qoyulmayıb və bunu söndürmək olmaz. Bunu mən spesialni bir dənə belə deşik qoymuşam ki, bu başlıq, yəni şeydə ştok. Heç kim onu bağlaya bilməsin. Yəni bu sıxılanda kontur bağlanır. Ona görə də burada belə bir deşik açmışam sverlo ilə ki, bu heç vaxt bağlanmasın. Bu da bizim bypassımız. Belə. Belə dostlar, filtrdə filtr belə qoyulmalıdır. Horizontal şəkildə qoyulmalıdır. Vertikal şəkildə qoyulanda çox vaxtı filtri açırsan, görürsən ki, çirk yoxdur onun içində. Deyirsən ki, sistem təmizdir. Amma əslində elə deyil. Ora yığılan çirk, bura yığılan çirk vertikal şəkildə olanda söndürəndə sistemi təzədən qayıdır aşağı. Yəni çökür buralara. İşləyəndə isə nasos onu təzədən vurur, bu setkanı doldurur. Ona görə də təmizləmə olmur da, yəni onu vertikal olanda, yəni elə bilsən ki, sistem təmizdir. Amma əslində bu cürə olanda, horizontal şəkildə qoyulanda, bütün çirk birbaşa gəlir bura, setkanın içinə yığılır və uca qayıtmır heç ara. Biz bunu açanda görə bilərik ki, setkanın içində nə çirk varsa, hamısı burada yığılıb. Все, belə. Bugün sizə bütün mənzili təqdim elədim. Həm elektrik sistemi, həm santexnik sistemi görə bildiniz. Xoşunuza gəldisə videoyu like qoymağı unutmayın. Kanala abunə olun. Sağ olun, salamat qalın. Hamıya uğurlar.